Nə yaman alışıb yanır bu tonqal. Bəlkə də bir sevən ürəkdir yanan. Hər qopan alovdan bir səda gəlir. Deyirlər, eşq adlı mələkdir yanan. Nakam məhəbbətdir hər bir şöyləsi. Məcnun harayıdır, Leyli naləsi. Əslinin, kərəmin yanır lələsi. Haraya yetişən köməkdir yanan. Bir kervan dolanıb gedir bu yerdən. Sarvanı sənandır, keçibdir dindən. Rəfail, gəl söz aç sən o şirindən. Fərhadın əlində külüngdür yanan.